Salam əziz dostlar, hər biriniz xoş gördük. Bugün ümumi sınav imtahanı 5-in izahlarına baxacaq. İnşallah sabah, yəni ayın 2-si sonuncu sınav imtahanını və onun izahını verəcəm canlı yayında və sizdən gələn sualları cavablayacağım. Canlı yayıma qoşulmaqla siz suallarınızı verə Yəni yaza bilərsiniz, orada cavablayacağım. Həmçinin sınav imtihanı, ümumi sınav imtihanı altını da paylaşacağım. Əvvəlcə deyim ki, bu sınav imtihanı nisbətən mürəkkəbdir, çətin bir qədər. Və bunu özüm eləmişəm, bilərəkdən çətin eləmişəm ki, ümumi səviyyənizi bilərsiniz, vəziyyətinizi bilərsiniz, çətinliyi nəzərdə tuta bilərsiniz. Və suallar qəbul proqramına uyğundur, kənar bir şey yoxdur. Ama bir qədər diqqət tələb edir suallar, diqqətli olmaq lazımdır işləyəndə və onu baxdıqca da biləcəyik. Mənim qədər çətin suallar var, ama hər biri qəbula düşmüş, yaxud da qəbul proqramında olan sual tipləridir. Videoya başlamamışdan əvvəl, izaha başlamamışdan əvvəl videonu bəyənməyi, həmçinin abunə olmağı və mümkün qədər həm canlı yayımı, həmçinin testləri paylaşmağı tövsiyə edirəm. Çünki birinci ikisi bir ilk videonu bəyənməyiniz mənə faydalıdır. Çünki daha çox adam izləyə biləcək. Kanala abunə olmağınız sizə faydalıdır. Çünki abunə olmaqla sonraki videolarda xəbərdar olacaqsınız. Kanal daim yerlənir. Və həmçinin paylaşmaqla da daha çox insanın faydalanmasına səbəb olacaqsınız. İmtahana çox az müddət qalıb, günlər də yox, hətta saatlar qalıb artıq. O yüzdən öyrənəcəyiniz hər bir sual və hamının öyrənəcəyi hər bir sual imtahanda ona yardımcısı ola bilər. İmtahanla bağlı fikirlərimi növbəti videoda bildirəcəm. Ona görə indi videoya deyilmək istəmirəm. Və sınav imtahanı izahına keçək. Əvvəlcə elektron poçt ünvanımı yazın. Daha sonra da adım yazacağım. Keçən növbəti səhifəyə. Birinci suala baxırıq. Birinci sualda deyir ki, Orkun Yenisey əlifbasında Orkun Yenisey əlifbasında 150 simvol var. Bu qədər simvolu ikili kodlaşdıra bilmək üçün ən azı neçə bit lazımdır? 150 simvolu kodlaşdıra bilmək üçün 150-dən böyük 2-nin qüvvətini axtarıb tapırıq. Bu 2 üstündə 8-dir, yəni 256-dır. Bu 128 ilə 256-nın arasında yerləşir. Bu da 208 edir. Deməli, hər simvolun kodlaşdırılmasına 8 bit yaddaş sahəsi ayrılmalıdır. Ən az 8 bit. Düzgün cavab olacaq Y variantı. Cavabı qeyd edək və keçək ikinci suala. İkinci sualda deyir ki, kursoru mətnin sonuna aparmaq üçün hansı qısa yol düyməsindən istifadə olunmalıdır? Bu, klaviaturadan Ctrl-End klavişləridir. Düzgün cavab D variantı olacaq. Üçüncü sual Python-la bağlıdır. Deyir ki, proqram fragmentinə əsasən hansı nəticə çap olunur? Deməli, A-nın əvəzinə 6, 5 verib, B-nin əvəzinə 9 verib və bir şey yadda saxlayırıq. Burada 5-dir, burada 9-dur və print for-un altında yazıldığına görə, yəni in-in altında yazılmadığına görə in-in cəmi bir qiyməti çap olunacaq və o da sonuncu qiymət olacaq. İ-nin sonuncu qiyməti 8-dir. 8-i burada vururam 2-yə, çünki bu i bərabərdir, i vurulsun 2 deməkdir. Belə də yazılışı, i bərabərdir, i vurulsun 2 deməkdir. İ-nin son qiyməti 8-dir burada, forun içində. 8-i 2-yə vururam, 16 edir. C variantı. Düzgün cavab olacaq C. Dördüncü suala baxaq. Deyir ki, hər səhifəsində orta hesabla 40 sətir. Hər sətrində 64 simvol olan 80 səhifəli məlumat 25 kilobayt yer tutur. Mətnin yazıldığı əlifbanın simvollarının sayını müəyyən edin.
Əlifbanın simvollarının sayını müəyyənləmək üçün nəyi tapacağıq? Sətir sayını simvol sayına, onu da səhifə sayına vuracağıq və bir də bitlərin sayına vuracağıq, bərabər edəcək 25 kilobayta. Buradan yazaq. 40 vurulsun 64 vurulsun 80 vurulsun x bitlərin sayını göstərir, bərabərdir 25 kilobayt. Buradan x-i tapmaq üçün 25 kilobaytı bu ədədlərin hasilinə bölürəm. Kilobaytı bitə çevirəcəm. Çünki x bitlə verilməli. Həmişə əlifba məsələlərində bir qayda olaraq bitə çevirmək lazımdır. Bunu yazacağım 25 vurulsun 40 vur 64 vur 80 bölünsün özür istedim 40 vurulsun 1024 bayta çevirdim və onu da bitə çevirmək üçün 8-ə və digərlərini aşağıdan yazıram 40 vur 64 vur 80 İndi burada 1024 ilə 64-ü, həmçinin 80 ilə də 1024 bu 80 16 vur olsun 5-dir. 16 vur 64 də 1024 eləyir. Gedər. Burada 5-in 1 ilə bu gedər. 1 ilə də 80-in içindəki 5 gedər. Qalar burada 8. 8 ilə də 8-i ixtisar eləsək qalır cavab 1. Deməli, hər simvolun bir bitdi. Bir bitlə kodlaşdırılan simvolların maksimum sayı da, yəni əlifbadakı simvolların sayı 200 deyin, yəni 2 eləyəcək A variantı. Beşinci cavab olacaq A. Beşinci suala baxaq. Zamandan asılı olaraq dəyişən model necə adlanır bir sualda. Modellər zamana görə iki cür olur, dinamik və statik modellər. Zamandan asılı olmayaraq daima sabit qalan modellər statik modellərdir. Yəni dinamik modellər isə daim dəyişilən, zamana görə dəyişilən modellərdir. Məsələn, birjada daima qiymətlər oynayır zaman keçdikcə. Bu dinamik modelə nümunə ola bilər. Diaqramlar şəklində göstərilir adətən. Düzgün cavab olur B variantı. 6-cı sual. Deyir ki, əlinin 26-16'lık sayı sistemində yaşı var. Abbasın da 1-1-2-5'lik sayı sistemindədir. Əli ilə Abbasın yaşlarının ədəd ortasında tapın. Ədəd orta yaşları cəminin yarısıdır. Yəni, ikisini toplayacaq, ədəd ortasını tapacaq. Toplayaq bunların ikisini də. 26-16'lık sayı sistemindədir. İstə gəlinsin. 1-1-2 5-li sayı sistemində bölürəm bunu 2-yə. Bərabərdir. Bunu çevirmək istəsək, 2 vur 16. Üstə gəlinsin 5. Üstə gəlinsin 6. Üstə gəlinsin 1 vur 25. 5-in kvadratıdır. Sonra 1 vur olsun 5. Üstə gəlinsin 2. Böldürəm 2-yə. Sonra təkrar toplasaq 70 edir. Böləndə 2-yə edəcək 35. Onluq say sistemində. Onluq say sistemində cavabı tapandan sonra bunu digər say sistemlərində çevirmək lazımdır. Onda bu B variantı olmaz. 35 tək ədəd deyil. Dörtlü say sistemində bu cür ədədi verib. Bu olmaz. Bu da olmaz. Çünki cürtdür bu da. Amma bizdə tək ədəd. Qalır iki variant arasında, ya budur, ya da bu. İndi bunu onluq sayı sisteminə çevirək. 2 vurulsun 5, üstə gəlinsin 3 olacaq. Bu 13 edir bizdə, 35 eləməz. Deməli, A variantı da deyil. Qalır düzgün cavab üçün Y variantı. İkili sayı sisteminə çevirib yoxlaya bilərsiniz. Düzgün cavab olur Y variantı. Keçək 7-ci suala. 7-ci sualda deyir ki, çap etmə sürəti 200 byte bölünsün saniyə olan bir printerdə hər səhifəsində orta hesabla 240 simvol olan 5 səhifəlik mətin və hər səhifəsi 100 kilobayt olan 2 səhifəlik qrafiki fayl
neçe saniyede çap etmeye ulaştı. Sadece informasyaların miktarını toplayıp 200'e bölecek. Yani bayte çevirip. Onda yazar bunu. 240 vur 5 üstte gelinsin 200 kilobayt. Bunu da yazacağım 200 vurulsun 1024 gibi. Bayte çevirdiğime göre. Bunu da bölmeye lazımdı 200'ü. Beraberdir. Bu bize 2200 24'ü vursa 1200 üstte gelmesin 200 vur 1024. Bunu ayrıca hesaplamak istemiyorum. Ona göre kısa yoldan geçmesi ya. Burada da 200. 200 orta metrede tercih sağlayabilirim her ikisinden. Bundan 200 çıkarsa 6 ilecek. Bundan da 200 çıkarsa 1024 kalacak. Onda 200 vurulsun. 1024 ile altını toplasam eleyeceğim 1030. Bölünsün 200. Bunlar gelir. Kalır 1030. Düzgün cevap olur A variantı. Geçen nöbet sola. Nöbeti sual. Nöbeti sual. Windows'tan bağlı sualdı. Diyor ki verilmiş fragmente esasen kolluğun terkibinde neçe obyekt var? Obyektlerin sayını müəyyən eləmək üçün bak bu hissəyə baxmaq lazımdır həmişə. Ve burada da göstərir ki 55 tane obyekt var. Deməli düzgün cevap olmalıdır nə? S variantı. Ya da S variantı. 9-cu suala baxaq. 9-cu sualda deyir ki, verilənlərin şəbəkə üzrə ötürülməsi üçün verilənlər 40% sıxlaşdırılır. İlkin həcmi 1000 MB olan bir faylı ötürmə sürəti 48 megabit saniyə olan bir modemlə sıxlaşdırdıqdan sonra göndərmək üçün neçə saniyə lazımdır? Demək 40% sıxlaşdırılırsa informasiyanın həcmi 1000'in 40% çıxırıq özündən, yəni 60% qalır, o da eləyir 600 MB. Deməli, əlimizdə olan informasiyanın miqdarı 600 MB-dir. 600 MB informasiyamız var, 48 megabit saniyə sürətlə də ötürürük. Ya bunu 8'e vururam, 48'e bölürəm, ya da 48 megabitdən megabaytı keçmək üçün 48'i sadəcə nə eləmək lazımdır? 8'e bölmək lazımdır. O da eləyir 6 MB bölünsün saniyə. Ümumiyyətlə megabitdən megabaytı keçmək üçün 8'e bölürük. Kilobitdən kilobaytı keçmək üçün 8'e bölürük və saniyədəki bitdən baytı keçmək üçün 8'e bölürük. İndi 48 bu eləyir 6. Onda 606'ya bölərəm tapmaq üçün ki nə qədər vaxt lazımdır. O da eləyir 100 saniyə. Düzgün cavab A variantı. Keçək növbəti suala. Deyirik. 10-cu sualda deyir ki, blok nədir? Blok əsas məzmunu müntəzəm olaraq əlavə olunan yeniliklər, yazılar və s. multimedia olan xüsusi web saytdır. Düzgün cavab olacaq A variantı. 11-ci suala baxaq. Deyir ki, kompüterdə yazı hazırlayan Ayşənin yazım sürəti dəqiqədə 64 sözdür. Hər söz orta hesabla 6 simvoldan ibarət olarsa, 1 saat dayanmadan yazan Ayşənin hazırladığı mətn Unicode standartına əsasən kodlaşdırılıbsa, mətnin həcmi nə qədərdir? İndi diqqət eləmək lazımdır iki parametrə burada. Dəqiqədə 64 söz yazır və hər söz də 6 simvoldan ibarətdir. Onda 64-ü 6-ya vursam, 1 dəqiqədə nə qədər, bunu da 2-yə vursam, 1 dəqiqədə nə qədər informasiya, neçə baytlıq informasiya yazılır, onu tapa bilirəm. Və 1 saat dayanmadan yazdığına görə 1 saatda 60 dəqiqədir. Bunu da 60-a eləyərəm, vuraram. Yazdığı simvolların ümumi sayı budur, yəni yazdığı informasiyanın ümumi miqdarı budur. İndi bunu sadəcə 1024-ə bölməklə, 1024-ə bölməklə kilobayta çevirə bilərəm. Çünki baytla elə böyük cavab yoxdur.
Bu da ileri 45. Düzgün cevap olur 45 kilobayt. B varyantı. 12. sola bakalım. 12. solda diyor ki varyantlardan hangisinde yalnız optik yardaşlar gösterilir? Optik yardaş dedikçe CD ve DVD diskler nazarda tutulur. Bakırıq C variantında verilir hangisi? Onuncu sual. En çok soruşulan suallardandır mənə verilir. Orada avtomobil nömrələri ilə bağlı olan sualdır. Amma mahiyyət etibarıyla eyni sual. Deyir ki, şirkətdə hər işçinin tabel nömrəsi 6 simvoldan ibarətdir. Bu tabel nömrələrinin ilk iki simvolu ingilis əlifbasının hərfi, qalan simvolları İse 8'lik sayı sisteminin rəqəmləri olarsa, neçə bütün simvolları müxtəlif olan bənzərsiz tabel nömrəsi var. İndi önəmli olan məsələ nədir? Həmişə diqqət edirsiniz nəyə? 8 simvoldan ibarət olan tabel nömrəsidir. Yazaq 8 dənə yer. 6, 7, 8. Bunun ilk iki yerində hərflərdir. İngilis əlifbasında 26 hərf var. Yerdə qalanlarda 8-lik sayı sisteminin rəqəmlərindən istifadə olunur. 8-lik sayı sistemində 8 dənə rəqəm var. Ha, üzr istəyirəm. 6 bir saniyə. 6 dənə gəldi. Deməli, ilk 2 rəqəmdir. 26. Yerdə qalanlar 4 dənəsi də 8-lik sayı sisteminin rəqəmləridir. Deməli, 8 dənə rəqəm var. Birinci yerə 26 dənə hərf var. İndi A, B, C və s. D və s. Birinci yerə bu hərflərdən neçəsini yazmaq olar? Ona diqqət edirik. Məsələn, 26 hərfin hamısını yaza bilərik. Birinci yerə. Artıq ikinci yerə bu hərflərdən 25-ni yazacağıq. Hansı şərtə görə yazıram 25? Əgər bu şərti verməsəydi, bütün simvolları müxtəlif. Diqqətən baxın. Bütün simvolların müxtəlif olur şərtinə görə mən buna 25 yazıram. Niyə 25 yazıram? Çünki birinci yerə məsələn A hərfini yazmışamsa, ikinciyə artıq A hərfini yazmaq olmaz. Eyni qayda ilə məsələn birinciyə B-ni yazmışamsa, ikinciyə B yaza bilmərəm. Ona görə birinci yerə 26 hərf yaza bilmişəmsə, ikinci yerə ancaq 25-ni yaza bilərəm. Çünki müxtəlif simvollar olsun. Əgər bu şərt olmasaydı, birinciyə 26, ikinciyə də 26 yazardıq. Sonra 8-lik sayı sisteminin rəqəmlərini eyni qayda ilə yazırıq. Birinci yerə neçə dənə rəqəm yazmaq olar? 8 rəqəmin istənilən birini yaza bilərik. İkinci yerə, artıq birinci yerə bu rəqəmlərdən 8 rəqəmdən hər hansı birini yazdığımıza görə ikinci yerə yalnız 7 dənə rəqəm yaza bilərik. Üçüncü yerə eyni qayda ilə 6, çünki ilk iki yerə hərəsinə bir rəqəm yazmışıqsa, üçüncüyə artıq 6 dənə rəqəm qalıb. Və dördüncüyə də 5 dənə rəqəm qalıb. Və bunları nə eləmək lazımdır bir-birinə? Vurmaq lazımdır. Bütün tabel nömrələrini tapmaq üçün. Bu da bizə eləyəcək 1 milyon 92 min. Hamısını bir-birinə vursa. O da B variantında olacaq. Əsas məsələ bunları bir-birinə vurub cavabı almaq deyil. Yəni cavabı almaq problem deyil. Ya da belə verilə bilər cavab. Həm də kalkulyator olacaq imtahanda sizə hansı ki cavabı tez taparsınız. Amma əsas məsələ qaydanı bilməkdir. Əgər deyən desə ki bütün simvolların müxtəlifdir. O halda bu şərtdən istifadə edirik. Yox, əgər desəydi ki neçə müxtəlif tabel nömrəsi var. Sadəcə birinci yerinə 26, çünki 26 hərfdir. 26 hərfdən hər hansı birini yazırdıq. İkinciyə 26 yazardıq. Sonra üçüncüyə 8, dördüncüyə 8, beşinciyə 8, altıncıyə 8 yazardıq. Çünki İstənilən bir simvolu yazmaq olur 8 simvoldan hər hansısa birini. O halda olacaqdır 26 vur 26 vur 8 vur 8 vur 8 vur 8. Amma burada bütün simvolların müxtəlif dediyinə görə təkrarlanmaları nəzərə oradan çıxmaq məcburiyyətində qaldıq. Düzgün cavab oldu B variantı. İndi keçək növbəti suala. Bu sualla bağlı hər hansı bir sıxıntısı olan olsa yazar təkrar izahat verəcəm bu suala növbəti videoların birində. 14-cü suala baxıram. Kəsilməz enerji qaynağı deməkdir. Bu UPS-dir.
Hansı ki kamperin yanında olur. Direkt küçük cihazlı enerji. Belediye de kamp ışıklar söndü mesela ama o onu eve zehirleyir ve koymur kamperi sönmeye. Hansı ki bu imkan verir bize ki mesela çünkü yarımçık kaldığımız işlerimizi tamamlayarak ayakta yataşabilirek eğer yataşa bilmemiş ise. Notebooklarda bunu eve zehirleyir. Notebook'un bataryası. Sonra 15. sual. Ayrı ayrı rapte protokolları ile işleyen muhtelif tipli şebekeler arasında informasyon mübadelesini gerçekleştirmek için birleştirici kurgu şebeke keçidi ya da ona dili şlüz. Düzgün cevap A variantı. 16. suala bakalım. 16. sual sayı sistemlerine bağlıdır. Demek ki köberi kökün altında. 26x. Bunu yazıp belə bir şey. Nömrə deyərik. 01 0 1 yazıram 2 vurulsun x üstünde 1 ya onu yazma üstte gelinsin 6 vurak x üstünde 0 üstte gelinsin 3 vurak x üstte gelinsin 3 beraberdir bu tarafı da 7'li sayı sistemine çevirecek. Bu da olacak 1 vurulsun 7 üstü 1 üstte gelinsin 0 vurak 7 üstü 0. Bu 1 7. İndi her iki tarafı kvadrata yükselsek bu tarafı kvadrata alsak burada toplayanda 3x'ına 2x'i 5x eləyir. Üstte gelinsin 9. Bu bir tarafı da 7'nin kvadratı. Bunun kvadratını tapırsa bunun kvadratını tapırsa eləyir. 40 9 10'da buradan 5x beraberdir. 49'dan 9'dan çıksak 40. X de beraberdir. 45'e bölsek 8. Düzgün cevap olacak. 8. Deyir ki, beraberliği ödeyen x için bu ədədin kompüterin yaddaşına ne kadar yer tutar? Bunu soruşur. 8. sayı sisteminde her simvolumuz 3 bitti. Onda 1, 2, 3, 4, 5 tane simvol var. 5'i 3'e vuracağım. Eyece 15 bit Y variantı. 17. sualda deyir ki grafik faylları seçin. Grafik faylları seçebilmek için ilk növbədə nəyə diqqət edirik? Genişlənmələrə. Bu doc genişlənməlidir, grafik fayl sayılmaz. MP3 genişlənməli fayldır, grafik fayl sayılmaz. PNG grafik faylın genişlənməsidir və faylın adı da doğrudur. Ona görə 3'ü götürəcəm. Sonra 4 ümumiyyətlə fayl adı ola bilməz. Fayl adında sual ulduz işarələri ola bilməz. 5 olacaq PSD Photoshop'un genişlənməsidir. Və 6 da ola bilməz. Niyə? Çünki nulla fayl adı olmur. Ona görə düzgün cavab 3, 5 D variantı olacaq. 17-ci suala cavab verdik. 18. Strimmer kasetinin əsas üstünlüyü. Ümumiyyətlə, ən əsas üstünlüyü ondan ibarətdir ki, virusa qarşı davamlıdır. Yəni, ümumiyyətlə, virus düşmür onlara. Düzgün cavab C variantıdır. 19-cu suala baxaq. 19-cu sualda deyir ki, verilmiş proqram fraqmentinə əsasən dəyişənin giriş qiymətini təyin edin. Bu sualı çox adam həll edib yazıb, amma A-nın giriş qiyməti başlanğıcda olan qiymətidir. O da 2-dir sadəcə. Yəni, bu qədər algoritmi heç ümumiyyətlə həll eləməyə ehtiyac yoxdur. Düzgün cavab birbaşa sualın özündə verilib. Düzgün cavab olacaq C variantı. Növbəti sual. Burada sualda deyir ki, 32 bitlə kodlaşdırılan ən böyük natural ədədin üzərinə hansı onluq ədədi əlavə etsək, 34 bitlə kodlaşdırılan ən kiçik natural ədəd alınır. 32 bitlə kodlaşdırılan ən böyük natural ədədimiz 2 üstündə 32 çıx 1'dir. 34 bitlə kodlaşdırılan ən kiçik ədədimiz isə 2 üstündə 34 çıx 1'dir. Və deyir ki, bunun üzərinə neçə gəlmişik ki? 1x gəlmişəm. Buna bərabər olub. İndi yazıram 2 üstündə 32 çıx 1 üstə gəlinsin x bərabərdir 2 üstündə 33.
Buradan x beraber 1. 2 üstünde 33 çıx. Bunları keçirdirəm sadəcə sağ tərəfə. 2 üstündə 32. Üstə gələn kimi 1. O da bərabərdir. Buradan hər ikisini 2 üstə 32-nin mötərizə xərcini çıxarsam 2 üstə 32 qalacaq 2 çıx 1. Üstə gələn 1. Bu da bərabərdir. 2 üstündə 32 üstə gəlsin 1. Deməli, əlavə elədiyimiz ədəd bu imiş. Onda düzgün cavab olur C variantı. Növbəti suala keçərik. 21. Deyir, Fibonacci ədədlərinin tapılması alqoritmi alqoritmin hansı növünə aiddir? Bu dövrə alqoritmidir. Təkrar-təkrara döndük geriyə. Məsəl üçün, birincinin ikisinin cəmi, üçüncünü verir. İkinin üçüncü cəmi, dördü verir və s. Ona görə Fibonacci çarxıcılığında dövrə alqoritmini istifadə edirik. 22-ci suala baxaq. Deyir ki, MS Excel 2010-da verilmiş fraqment nəyin hesablanması üçündür? Nəyin hesablanması üçün olduğunu əyani şəkildə görürük əslində. Burada ədədlər verilib. Burada da ədədlər verilib. Diqqətlə bunlara baxırıq. İndi davamı da var yəqin ki. İndi burada verib A2 vurulsun B1. A2 vurulsun B1. 1 vurulsun 1. Sonra A3 vurulsun B1. 2 vurulsun 1. Sonra A4 vurulsun B1. 3 vurulsun 1. 4 vurulsun 1, 5 vurulsun 1, 6 vurulsun 1. Bu bizde vurma cədvəlidir. Yani buradakını vurur, yazır burada. Buradakını vurur, yazır burada. Böyle qaydası budur. Bu da vurma cədvəlini ifadə eləyir. Düzgün cavab olur C variantı. Sonra altılıq say sistemində 55, 102 parçasına düşen natural ədədlərin cəmini onluq say sistemində tapın. Bu sadə sualdır əslində. Amma çox adamda problem olub. Niyə? Əvvəlcə nə eləmək lazımdır? Bu altılıq say sistemində verilən bir dənə diapazondur. Yəni bir dənə parçadır. Bu parçanın birinci ədədi ilə sonuncu ədədini altılıqdan onluğa keçirmək lazımdır. 55 altılıqdan çevirərək onluğa. Üstünü nömrələyərəm. 0, 1. 6, 5 vurulsun 6. Üstə gəlinsin. 5 olacaq. Bu eləyir 35. Və ikinci 102-dir. 1, 0, 2, 1. Altılıqda nömrələsək. 0, 1, 2. 1 bırak, 1 bırak 6 üstü 2, 36 eləyir. Üstünə gələk 0, 0 yazmıram. Və üstünə gələk 2. Bu da bərabərdir 38. İndi deməli bu əslində bizdə onluq say sistemində 35, 38 parçasıdır. Bizə deyir ki, bu parçaya daxil olan ədədlərin cəmini tapın. Onda olacaq 35, üstə gəlinsin 36, üstə gəlinsin 37, üstə gəlinsin 38. Toplasaq bunları 37 ilə 38 eləyir 75. Üstünə 35 gəlsək 110, üstünə də 36 gəlsək 146. A variantı. Düzgün cavab olur. 24-cü suala baxırıq. Hansı proqramlaşdırma mühiti Azərbaycanda hazırlanır? Proqramlaşdırma mühiti alt loqodur və Azərbaycanda hazırlanır. Loqo proqramlaşdırma dilinin əsasında. Düzgün cavab olur. B variantı. İkili kodlarla verilmiş mak ünvanı 16'lık kodda göstereyim. Bunun için arkadan evvela 4-4 ayıracağım bunu. Yani en kısa yolu bu. 4 tanesini ayırdım. Bu bir tanesini de buna katsak buradaki 4 tane oldu. Sonra bir tane de 4 tane ayırdım. Bir tane de 4 tane ayırdım. Bir tane de 4 tane ayırdım. Sadece bu kaydayla 4-4 dinlemek lazımdı. Ayırmak lazımdı. Ve bir kere dikkatli olmak lazımdı. Sadece önemli olan budur.
Ona göre 0-0 alabiliriz. Ve indi sadece yazmak lazımdır. 1, 2, 4, 8. Hansıların altı 0'dırsa onları silirik. Bu eləyir. Birinci oktet. Bu eləyir 4. Axır 4 ile bitməlidir. Onda Y variantı gelir. Sonra 1, 0, 0, 1. Eyni qayda ilə 8, 4, 2, 1. 4 ile 2 gelir. 8'in üstüne 1 gelse 9, 4, 9. 4, 9 olduğuna göre bu D variantı ile B variantı getdi. Sonraki yəqin ki A'dır, onunla işim yoxdur. Çünkü bunda da A'dır, bunda da A'dır. İndi növbəti, bu da bizdə nə edəcək? Nömrələsək 8, 4, 2, 1. Bunları silsən. Çünkü 6 sıfırda bir de kalır bir dənə 1. 1 olan variant A variantıdır. Deməli C variantı da olmaz, kalır A variantı. Növbəti 5'li, növbəti C'di və sair. Ona göre 25 sualın cevabı olur. A variantı. Sonra 26. suala bakırıq. 26. sualda dedik ki, verilmiş fragment hansı figuru çeker? Alpoga ile bağlı sualdır. Dəyişənlər verib A, B, C ve burada kıymetleri. İni şartına bakırıq. A ise gerek C B'den büyükdürsə, A ile C'nin cəmi B'den büyükdür. Təbii ki, büyükdür. İleri A, sağa B. 60. Sağa 90. Deməli burada mütləq nə olmalıdır? Kvadrat olmalıdır. Baxırıq, kvadrat olan variant axtarmaq lazımdır. Çünki dönmə bucağı 90 dərəcədir ve eyni qədərdir irəliyib hər tərəfə. Deməli burada kvadrat olmalıdır. Kvadrat cəmi bir variantı verilib. O da A variantında verilib. Digərləri olmayacaq. Bir qədər testdən işləməyi bacarmaq lazımdır. Alpoqa testlərində. Önəmli olan da dönmə bucağıdır. Onu tapandan sonra girisi asan olur. Deməli bu sualla da bitirdik. 27. sual. Sadə bir hesablamadır. Sadəcə hamısını onluq sayı sisteminə çevirmək lazımdır. Hamısını çevirin onluğa. Birinci onluğa çevirsək 8 vurulsun 1. Üstünə 7 gəlirən 15. Üzərinə gələk. 2-ni 4-ə vururam. 8 üstünə 3 gəlirəm. 11. Məxrəcdəki 16'dan 10'luğa çevirsək 9 vur 16 üstüne gerek 6 vurulsun 16 üstü 0 ile 6 eləyir çıxılsın. İndi bunu bir de çevirmek lazımdır. Yazaq bunu da ayrıca 1 vurulsun 5'in kubu yani 125 üstüne gelinsin 0 vurulsun 5'in kvadratı yoxdur 4 vurulsun 5 gelinsin 3 burada sürekli 26 edilir mertleşler 16'na 9'a vuranda 144 üstüne 6 gelende 150 çıkılsın 125'in üstüne 20 gelende 145 üstüne 3 gelende 148 edilir 145, 150, 148, 2, 26'ın da 2'ye bölende 13, onluk sayı sisteminde. İndi 13 onluk sayı sisteminde ise BA variantı olmayacak. İndi baxaq görək, hansı ola bilər. Onluk sayı sisteminde 13, 16 deyil. İndi C variantını yoxlayaq, 7'li sayı sistemine. 13'ü bölə 7'ye yoxlayaq. 13'ü 7'ye bölsək, bir dəfə 7 çıxıram, qalıq edir. 6, 1, 6, 7'li sayı sistemidir. Düzgün cevap C variantı. Sualına bakaq. 28. sualda deyir ki, şəkilə əsasən diaqramın növünü müəyyən edin. Sütunlu diaqram olsaydı kolum olardı. Bu şəkildə diaqram olanda da bar diaqramıdır. Excel'de. Düzgün cevap A variantı olacak. 29. sual. 29. sualda deyir ki, relyasiyalı verilənlər bazasında atribut anlayışı neyi təyin edir? Cədvəlin sütununu, cədvəlin sütun başlığını, qiymətləri, qiymət təkrarlanan səhifələri, açarlı səhifəyə daxil edilmiş verilənin mahiyyətin qiymətini.
Bu sadece sütun başlığını bildirir. Mesela bir cədvəl qurulubsa, məsələn, indi yazıram adı, soyadı vesaire da, adı sözünün özü atribut. Bu başlıq. Keçək növbəti suala. 29-cu sual bitdi. 30-cu sual. HTML-də pre-pre teqləri hansı funksiyanı icra edir? Mən bununla bağlı HTML-də teqlərlə bağlı PDF fayl yükləmişəm. Qruplarda olmalıdır. Ona görə geniş izahat vermək istəmirəm. Orada var. Sadəcə teqlərini bilmək lazımdır HTML-in. Yəni imtahan xatirinə öyrənənlər üçün deyirəm. Deməli, pre-teqi formatlı mətnləri hazırlamaq üçündür. Yəni bu teqin daxilində yazdığımız elə olduğu kimi də qalacaq. Yəni nə yazmışıqsa onu olduğu kimi görəcəyik. Həm şrifti, rəngi və s. gözlənəcək. Yəni hansı formada olursa. Buna da yazırıq ki, necə yazıram, elə də görürəm funksiyasını yerinə yetirir. Vice, Vine, belə deyək də, bu format Word-də də istifadə olunur. Word-də buna deyirik, necə yazıram, elə də görürəm. Bu format olacaq. Deməli, şriftini istədiyim üçün dəyişmək imkan verir. Xeyir, deyil. Deyil heç biri. 30-cu sual olacaq. A variantı. 31-ci suala baxaq. 31-ci sualda deyir ki, doğruluq cədvəllərindən hansı yanlışdır? Yanlış olanı, variantları bir-bir yoxlamaq lazım olacaq bunun üçün. Q-nin inkarı, deməli, 1-in inkarı 0-dır, 0-ın inkarı 1-dir, 1-in inkarı 0-dır, 0-ın inkarı 1-dir. Bu düzdür. Və burada da disyunksiya verib iki tərəfdən biri doğru olanda bundan bundan ikisindən biri doğrudur, cavab doğrudur. İkisindən biri doğru, ikisi də doğrudur, cavab doğrudur. Hər ikisi yalandır, cavab yalandır. Birin ikisindən biri doğrudur, cavab doğrudur. Deməli A variantı ola bilməz. Yanlış istəyir bizdən. Birin inkarı 0, birin inkarı 0, 0-ın inkarı 1, 0-ın inkarı 1. Burada da eyni qayda. Birin inkarı 0, 0-ın inkarı 1, birin inkarı 0, 0-ın inkarı 1 doğrudur. Və inkarların disyunksiyası 0-dan 0, 0, 1, 0-dan 1, 1, 1-dən 0, 1, 1-dən 1, 1. Sadəcə cədvəllərini, doğruluq cədvəllərini bilmək lazımdır onların cədvəl. İndi birləri yoxlayaq. Bu hamısı 1-dir. 1-dən 1. 1-dən 2-nün. Baxın, əgər disyunksiyada iki tərəfdən biri 1-dirsə, cavablar onun hamısı 1 eləyəcək. Burada da cavab 1-dir və nəticə də həmişə 1 eləyəcək. Deməli, C variantı getdi. D variantına baxaq. 1-dən 1, 1, 2, inkarı 0-dır. 0-ın inkarı 1-dir, 1-in inkarı 0-dır, 0-ın inkarı 1-dir. İndi diqqət edirik nəyə? P ilə Q-nun inkarının disyunksiyası bizə 1 verir. 0-dan 1, 1 verir. 1-dən 1, 1 verir. 0-dan 0, 1 verməli. Burada səhvlik var. 0-dan 0, 0 verməli idi, 1 yox. Ona görə D variantı olacaq düzgün. Cavab. D variantına heç ümumiyyətlə baxmağa ehtiyac qalmadı. 32-ci sual. 32-ci sualda deyir ki, 244 onluq say sistemində, F6 16'lık say sistemində və sonra da belə bir bərabərsizlik verir və bizə deyir ki, A'nın ikilik qiymətində tətbiq edəyini göstər. Bunun üçün nə edəcəm? F6-nı onluq say sisteminə çevirəcəm. F6 nə verirəm? 0, 1. Onluq say sisteminə çevirəcəm. F15-dir. 15 vurulsun. 16. Üstə gəlinsin. 6. O da eləyir 246. Deməli, Y-qırıqımız 246-dır. O da 245. 244 daha doğrusu. Deməli, A'mız nədir bizim? 244. 245 daha doğrusu. 244 X idi. Yine bunu ikili say sistemine inemek lazımdır. Çevirmek lazımdır. 245. İkili say sistemini göstermek için 1, 2, 4, 8, 16, 32, 64, 128,
256. Bu qaydadan istifadə edeyim. 256-ya ehtiyac yoxdur, çünki 145-dir burada. İndi yazaq 145 idi. 256 yerləşmir olsun da onun içində yazıram. 128 yerləşsə bir dəfə. 128. 15'ten 8, 7, biz 17 kalır. 64 yoktu, 32 yoktu. 16 bir defa yerleşir. 17'ten 16'sına çıksak kalacak 1. Onu da bu 1'i de buraya yazarım. Yerde kalanların yerine 0 ya da 1. 0, 0. Biz hesapladıksa bir saniye yine bloklayalım. 246. Yani biz səhv eləmişik. Burada 246'dır. Orada səhv eləmişik. Burada 117 kalacak. 117. 64 yerleşir ve baştan səhv elədik. 128 yerleşir 245'in içinde. Ədədin özünü səhv götürmüşük. Bu eləyir 117. 117'nin içinde 64 yerleşir. Ya bəli yerleşir. 64 yazdım. 3, 5, 53 eləyir. 53, 32'nin içinde 53 yerleşir. 32, 53'ün içinde daha da 32 yerleşir. 21 defa. 21'in içinde 16 yerleşir bir defa. 21'den çıxdım 16'sına. Elədi 5. 5 ile 4 üstüne gelip 1'dir. Yani burada 1, 4. Bir de bir iştirak edəcək. Digərləri iştirak edəməyəcək. Tapdıq. 4 dənə 1. 0, 1, 0, 1. Düzgün cevap A. Növbəti sual 33-cü sualdır. 33-cü sualda deyir ki, fragmentə əsasən save əmrinə vursaq, sənəd hansı qovluqda saxlanılır? Baxın, sənədin hansı qovluqda saxlandığını bilmək üçün bu hissəyə baxırıq. Burada hansı qovluqda axtarış apara biləcəyimizi göstərir. Search, MIG info kitabı. Deməli, bizim saxlayacağımız save əmrini vursaq da bu qovluğun içində saxlayacaq yaddaşda. Ona görə düzgün cavab olmalıdır. MIG info kitabı düzgün cavab D variantı. 34-cü suala baxıram. Deyir ki, kitabın səhifələri birdən başlayaraq 16 qısa hissənin rəqəmləri ilə ardıcıl nömrələnir. Kitabın 80 səhifəsi varsa sonuncu səhifə hansı ədəd olar? Bu çox sadə sualdır. Amma yanaşmadan asılıdır. 80 səhifəsi varsa onluq say sisteminde sonuncu səhifəmiz 80. İndi sadəcə bunu ne eləmək lazımdır? 16'lıq say sistemine çevirmək lazımdır ki 16'lıq say sisteminde neçə olduğunu tapa bilək. 80'i bölürəm 16'ya. Düşür 5 dəfə 80 qalıq eləyir 0. Deməli, son 5, 0 olacaq ədədimiz. O da A variantı. Yəni, düzgün cavabımız olacaq A variantı. 35-ci suala baxıram. 35-ci sualda deyir ki, verilmiş proqram fraqmentinə əsasən hansı veriləri daxil etsək, parol doğru olar? Parolun doğru olduğu üçün təbriklər əmri çıxmalıdır. Birinci şərt ödənilməlidir. Birinci cəhddən. B bərabərdir A şərti ödənilməlidir. B bərabərdir A şərti isə B-nin qiymətini təyin edirik sadəcə. B-nin qiyməti də Rövşən veriləndir, yazılıb. Deməli, biz də aşağı variantlardan Rövşəni tapsaq, Rövşən Rövşənə bərabər olacaq və təbriklər cavabı çıxacaq. Yəni, parol doğru olacaq. Ona görə düzgün cavab olacaq B variantı. 36-cı suala baxıram. Big data termininden söhbət gedir. Böyük verilənlər termini. Böyük verilənlər termini beşer tarixi boyu əldə edilmiş bütün informasiyaların, biliklərin belə deyək də yaxud da ki, belə ümumiyyən götürsək, çox böyük həcmdə olan və eyni cinsdən olmayan, yəni həmcins olmayan, sürətlə daxil olan və ənənəvi emal alətlərindən istifadə eləməklə emalı mümkün olmayan informasiyaların miqdarına yaxud da bu şəkildə olan rəqəmsal informasiyaların məcmusuna deyirlər
Big Data. Düzgün cevap olur. D variantı. Orta məktəb dərslərində səhv eləmirəmsə, bu sualın izahı, cavabı verilib. Yani bu nəzəriyyədə olmalıdır. Kimler istese orada büyük verilenler terminini okuyabilir. 37. suala bakıram. 37. sual Python'a bağlı bir sualdır ve nispeten mürekkep değil. Ama kaydasını bilenden sonra asan olacak. Y7 ne hesablamalıyız? Yazıram Y7. Bunu hesablamak için neyi bilmek lazımdır? Burada lambda funksiyası verilir. FA, A'nın yerinde 7 verilir. FA, yani F 7 bölünsün 5. İşte gelsin F 7 yine bölünsün 5. Bu defa kalıbı bilmem. Bunu hesablamak lazımdır. İndi bunu hesablamak için kaydırıq bir bu funksiyaya. X'in yerine 7 koyduk. Deməli F 7'ni hesablayacağım indi. F 7 neye beraber olacak? Yetirəcək birinci şart ödənmir. Bir X 7 birden küçük olmaz. O yüzden burada ikinciye bakacağız. Olacak 7'nin kvadratı. İşte gəlinsin F 7'den 2'sini çıxanda 75. İndi F5'i hesablayacağım. Yenə F5 birinci şartı ödənmir. İkinci şartı baxma olacaq. 5'in kvadratı 25 edir. İşte gəlinsin F3. F3 hesablayacağım indi. F3 bərabərdir. 3'in kvadratı 9. İşte gəlinsin F1. Ve F1 beraberdir. 1'in kvadratı 1. Üstüne gelinsin F-1. F-1 olanda artık X'in özü çap olunur. Onda F-1 beraber olmalıdır ile -1'in özüne. -1'in üstüne 1 gelende ileri bu 0. F1 0 beraber. F1'in özüne 0'sa burada da 0'dır. Onda bu 9'dur. F3'ümüz 9 ise 25'in üstüne 9 gelirsem veriyecek 34. Bu da 7'nin kvadratı 49'dur. 49 ise gelip 34 olacak. Bu da 83. İndi burada hesablamalıyız. 83'ün 5'e bölünmesinden alınan tam ise bu 16. Alınan kalır 23. 16'nın üstüne 3 gelende de 10. 9. Yani testin düzgün cevabı olacak 19. Yani D variantı. Ümid edelim ki izah edebilirim. 38. suala bakıram. Diskte olan boşlukları tapıp aradan kaldıran program hansıdır? Diskte olan boşluklar için istifadə olunan program Drive Space programıdır. Düzgün cevap olacak C variantı. Geçek 39. suala. 39. sualda deyir ki, verilmiş grafa əsasən A'dan C'yə neçə müxtəlif yol var? A'dan C'yə olan müxtəlif yolların sayını tapmaq üçün. Bu bir tərəfli graflar var burada. İstiqamətlənmiş graflar yəni. İndi baxın, A'dan C'yə olan yolu tapmaq istəyirəmsə, birinci bu yoldur. A, C, A, Y, C yolu yazıram. A, Y, C yolu. Sonra A, D, C yolu. Ve bir de A, D, Y, S yolu. A, D, Y, S yolu. Bakın bu yol. A, D, Y, S yolu.
Bu kadar. Cami 3 tane yol var. Düzgün cevap olur onda. B varyantı. 9. sorunun cevabı. 39. sual B oldu. Geçen 40. sonuncu suala. 40. sualda diyor ki MS Word 2010 programında bir fragment verilip, yani gördüğümüz bu şekil verilip bize. Həmin fragmentə əsasən sənədin çapı zamanı hansı standart vərəq növündən istifadə edilməli olduğunu müəyyən edin. Əgər təbii ki sənədin çapında, yəni vərəq dəyişilməyəcək. Baxın, diqqətlə baxmaq lazımdır. Həmin pəncərə hardadır? Baxın, B setup pəncərəsidir. B setupda paper əmri. Bax burada. Burada vərəqin növünü təyin edirik. Hansı vərəqi istəyiriksə. Və burada da ölçülər gedir. Yəni bizim bilməli olduğumuz ən önəmli parametr vərəqin ölçüləri parametridir. Buradan eyni uzunluğuna baxırıq. 29,7, 42. Bu bizdə A3 vərəqinə uyğun gələn formatdır. A3 vərəqinə. İndi diqqətlə baxsaq. Yəni düzgün cavab C-dir. Burada da A3 seçsək. A3 seçsək. 29, 17, 42 olar. Və onda düzgün cavab olacaq. C variantı təqdim edək. Aha, burada yazmamışıq hansısa birini. 45 kilobayt. C variantı qeyd elədik. Verilənlər bazında sütun adıdır bu B. Bunu da qeyd eləmişəm. Bunu da qeyd eləmişik D variantı. Hansı suallar ki qeyd eləməmişik onları yazmaq olmur. Burada da B variantı. Cavabları qeyd eləmişik, lakin təsdiq eləməmişik, o yüzden. Aha, baxaq gerek. Bütün cevaplar doğru qeyd olunub mu? Üç tane sualda problem olub. Olan. Hə, mən B variantı olmalıdır. Səhv işarə eləmişəm. Onun düzgün cavabını elə B variantı tapmışdıq. İşarə eləndi, səhv işarə eləmişəm. Onun cavabı 232 üstə gələk 1-dir. 233 deyil. Bircə saniyə. 200 32 üstə gələk 1. 34 bircə qoydaşdırılan. Düzgün cavab C variantıdır. Cavablarda problem var. Deməli bu 20-ci sualdır. Və bir də burada A variantı qeyd olunub, ama düzgün cavab B variantı ilə. Sınavın izahı bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, faydalı olub. Suallarınız, qaranlıq qalan yerlər varsa, bunu şərh bölümünə yaza bilərsiniz. Həmçinin təklifləriniz, iradlarınız və s. Və bir də videonun sonunda bir şey qeyd etmək istəyirəm. İnşallah sabahtan etibarən sertifikasiya hazırlıqlarına başlamaq istəyirəm. Çox qrup götürməyə imkan olmayacaq. Cəmi bir yaxud iki qrup götürəcəm və hər qrupda da maksimum say 5 nəfər olacaq. Bununla bağlı kim maraqlansa şəxsiyyə yaza bilər. Diqqətiniz üçün təşəkkür edirəm. Minnətdaram, sağ olun.